Ha. 30 yıl sonrası. Gösterdim bir defa. Ehmetli taydı doğru. Sen yat, ben biraz yukarılarda seçim. Yukarıda da turşudu. Bir tarafta istasyon yalları dediğimiz yerlerdi. Aleyküm selam. Yani muhalifleridir de. Laçın Qarqışdağ kəndində şanlı bayrağımız eşk olsun. Bura Qarqışdağ kəndidir. Tanıyanlar, bilənlər bilir. Cənnət məkan. Baxın. Burası zabuqdu, postu gözləyirik ki Rus kolonları gəlsin, bizi buradan keçirsin o tərəfə Laçından. Bu da müvəqqəti bir şeydir də, inşallah ki yaxın müddət ərzində tam sərbəst özümüz hərəkət edəcəyik. Amcanın maşını. Haa, cəmat, baxın. Bura Laçındır, Laçın rayonudur. Bozluya çatırıq. Bozluya çatırıq. Hansı kənddən sonra? Arxadaş hansı kənddən? Qarqışdağdan. Qarqışdağdan Bozluya gəlirik. Yəni burada belə hadisələr tez-tez olur. Gəldiyin yerdə yolun ortasında riski görürsən ki, qardaşlar burada iş görür. Yol çəkirlər. Oturursan, biraz gözləyirsən. Yol düzəldirlər. Hamarlayırlar, sonra keçirsən. Əsas odur ki, düzəldirlər. Yəni saatlarla da gözləyə bilərik. Tələsmirik. Əsas odur ki, yolumuz düzəlsin sonda. Belə.
Qalaça kəndində şəlalə meşanın ortasında özəllik. Bax, nəyə bax. Gəldik buralarda gördük, şu anda. Buyur, nə sözün varsa denə, vətəndəsə. Kosolar kəndindən hər kəsə salamlarımı göndərirəm. Görünərim, sentyabrın 1-idir, 2021-ci il. Allah oğlanlarımın bizim tarixi abdələrimizdən biridir. Allah qala hər kəsə qismət eləsin. Gəlsin, bax, bizi kimi öz vətənimizdə, öz torpağımızda vətəbiyyərlər bu tarixi abdələri, tarixi torpaqlarımızı ziyarət eləsin. Şükür Allah'a. Şükür Allah'a. Gülevir körpüsü. Əkəri çayı. Bu da məşhur səyyah. Nicat Akverdiyev. Deyirsən, indi bu qızıl balığı çavaqda pişirəyin onda. Məşə, bunu biraz aralayaq. Hə, bunu belə aralayaq. Bir o əynət, şu bir bəli. Bir araya qoysan yaxşı olar. Yan-yana deyirsən, hə? O dəmirin bir arası. Hə, bildim. Bildim. Yaxşı durmadı ya bu nəsə. Ya bu yoxarımda saxlayalım. Hoppa. Qızıl balıq olur. Laçın layanda, Mikət çayında. Biz de tutmana tutmuşuq. Burada var. Belə göstərim də sizə. Biraz ağzımızın suyu axmasın. Hə, indi bunu bu axşam həkk edəcəyik. Bizə dəqiqə. İndi yaxşı görsən əzir. Birədən yaxşı görsən əzir. Buna baxın. Ah, nəyə buna? Hələ ki, üç dənəsini tutmuşuq. İndi dalacaq. Minkənd çayı. Suyun duruluğuna baxın. Suyun duruluğuna baxın. Suyun dibi görsən. Nə gözəllikdir, nə gözəllikdir. Bax, bax. Fikir verin. Daş görsən də dibindəki. Gözəl Mikət çayı. Burada qabaqda da iki tağlı körpü var. Hə, bu həmin o iki tağlı körpü. Bax, bax, burada daşın dalındadır bir tağ. Bir tağda, burada. Gözəl çay, gözəl kəndir.